Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Ömər Seyfettin. Bahar və kəpənəklər. Kiçik salonun tünd qırmızı rəngli, ağır, qalın pərdəli pəncerasından bayırda möhtəşəm, parlaq, sulu boya ilə çəkilmiş şəkil kimi aydın mavi səma görünürdü. Çiçəklə ağaclar yatıbmış kimi səssiz görünən dəniz. Qarşı sahildə zirvələri dumana qarışmış bənövşəyi dağlar, yaşıl yamaclar. Bu xəyali, şirin rəyya kimi görünən təbiəti həqiqətə çevirən qəğayı sürüləri. Bütün bunları pəncərənin önündəki iri kresloda oturmuş, xəstəlik və qocallıqdan saralıb büzüşmüş, zəyif yaşlı qadına yad idi. Bahara gəncliyə küçkün kimi arxasını təbiətə çevirmişdi. Səni baxışları künclərdəki kölgələrə qarışmışdı. Qadın düz 97 yaşında idi. Qarşısındakı divanda uzanmış qara buğdayı gözəl bir qız qara ciltli kitab oxuyurdu. 18 yaşı ancaq olardı. Divanda uzanışı ona ayrıca bir lətafət verir, yayxanmış budları bir az da dolğunlaşıb belini olduğundan incə ağətəyli çəhrağı donunun arasından görünən dolu ayaqlarını daha mütənasib göstərirdi. Oxuduğu qara ciltli kitabın fonunda ağappaq görünən incə, zərif əllərini azadlıq uğrunda mübarizəyə qalxmış bir üçyangar kimi qabarmış, dik döşlərinə dayamış, sanki onları zəbt etmək istəyirdi. Qür qara saçları azacıq qüscəli çöhrəsinə məstədici bir görkəm verirdi. Pəncərədən otağa çiçəklərin, çəmənlərin, dənizin qoxusunu Dalğaların yarpaqların pıçıldamasını gətirən aprel küləyi dolurdu. İxtiyar qadın künclərin xəfif qaranlığından bəzən mürgülər kimi sücülən gözlərini açıb qarşısında kitab oxuyan qıza kötücəsinə baxırdı. Birdən cəmi 3 dişi qalmış ağzını açıb əsnədi. Bir momiya kimi saralmış, sümüyü çıxmış əlini başına çəkdi. Qəhvəyi yaylığının altından daha bəyaz görünən saçlarına toxundu. Bir ansüzləşib yenidən əsnədi. Deyəsən bu dəfə tam oyanmışdı. Yavaş-yavaş döşəkçəni arxasına dayayıb dikəldi. Əllərini dizinə qoyub qıza dedi: "Qızım, niyə sorsan, biraz söhbət eləyək." Gənc qız yeni nəslin türk qadınlarının gözlərində buludlanmış əbədi kədər dolu baxışlarını kitabdan ayırmadan: "Kitab oxuyuram, nənəcan." dedim. "Oxuduğun nədir?" böyük nənə yenə soruşdu. "Bir roman." Nədən bəhs eləyir? Heç. Qarı fikrə getdi. İllər əvvəl qocalıb ölmüş nəvəsinin bu gözəl, təzə tər nəvəsinə tamaşa elədi. Bu vücud elə baharın özü idi. Bəs niyə arxasındakı pəncərədən bayırdakı səs köylü, cilvəli, çiçək qoxulu bahara bu qədər yad idi? Niyə idarə olunmaz? 17 yaşlı çılığın bir aşiqin titrəy bu səsi kimi ləzziz, şirin, unudulmaz olan bu bahar küləyi Onu nəşələndirmir, dodaqlarına təbəssüm, gözlərinə şöylə saçmır. "Söylə qızım, o romanda nədən yazılıb?" deyə təkrar soruşdu. Gənc qız bu dəfə iri qara gözlərini qaldırıb kitabı dizi üstünə qoydu. "Fransızca bir romandadır," deyə narazı səslə bildirdi. "Adı nədir?" Yaşlı qadın inadından əl çəkmək istəmədi. "De scentchante," nə deməyidi ki? Sevincdən saadətdən məhrum qadınlar deməydim. Kimdir ki onlar? Biz, kürç qadınları. Böyünənə xayal adıldı. Sol alı ilə qara, parlaq saçlarını hamarlayan nəvəsinin nəvəsi üzündə kədərli baxışlarını gəzdirdim. Bu qız sanki böyük matəmlər keçirmiş, fəlakətlər görmüş zavallı kimi idi. Heç gülməz, daim qüssəli olardı. Ah, bu gəncləri zəhərləyən, solduran məktəblərdi. Onları bahara, səadətə, sevinclə yadlaşdırırdı. Köksündə anlaşılmaz bir sancı duydu. İndiki gənclərə yazığı gəlirdi. Titrəy əllərini kreslonun kənarlarına dayayıb hiddətlənmiş kimi bir az da dikəldi. Sevincdən, səadətdən məhrum qadınlar türk qadınlarıdırmı? Əsla. Türk qadınları heç vaxt səadətdən məhrum olmayıblar. Məhrum olan sizsiz. Siz. İndiki nəsil qondarma türklər. Yorulan, həyatdan bezən sizsiz, siz, analarınıza, nənələrinizə deyil, əcnəbilərə bənzərirsiniz. Amma biz gənçkən nə qədər xoşbəxt idik. Bax bu bahar bizi sevincdən dəli elyərdi. Ancaq siz indiki qızlar bunları görmürsüz. Sizin əxlaqınızı, düşüncələrinizi zəhərləyən bu kitablar üzərində saatlarla baş sındırır, üzülür, solur, əsəbi, adama yovuşmaz, bərbad məxluqlara çevrilirsiniz qız gülümsədi. Böyüklənəsinin belə qəzəbli çıxışlarının tez-tez şahidi olur. Bəzən onunla mübahisələr eliyirdi. Necə məyər siz vaxt ilə kitab oxumazdınız ki? deyə soruşdu. Oxuyardık, əlbəttə, qarı cavab verdi. Kübar, zəngin adamlar qızlarını mədrəsəyə yollar, orada fars, ərəb dillərini öyrənərdik. Füzulinin, Baki'nin qəzəllərini, Baki Məhmud Əbdülbaki 1526-1600-cü il Türk divan ədəbiyyatı şairi. Mövlana'nın məsnavələrini əzbərlədik. Mövlana Cəlaləddin Rumi 1207-1273. İslam və təsəvvüf dünyasında tanınmış farsdilli türk şairi. Vəhdat-i vücud, panteizm fəlsəfəsinin görkəmli nümayəndəsi. Özümüz də şeirlər yazar Hətta kişilərlə ədəbi mübahisələr eliyib, ağlımız, zəkamız, fərasətimizlə onları heyran qoyardıq. O zamanlar bir qadın üçün ən böyük tərif onun haqqında ağil, ədəbə, şairə sözləri idi. İndiki qızlar isə fransız mürəbbiyələrin təsiri altında böyüyüb özgələşir, ana dilinə xor baxır, başqa ölkələrin mədəniyyətini mənimsəyirlər. Onlara bənzəmək istədiycə özünüzdən uzaqlaşır. Millətinizə nifrət eləyir, həqiqətən də sevinç və saadətdən məhrum olursuz. Ah, at əlindən o kitabı. Gözəl qız yenidən gülümsədi. Yaxşı, nənəcan, dedi. Ataram, daha oxumaram. Sonra da ömürlük dustağ kimi bu topdağıtmaz həbsxananın içində tənhalıqdan, sıxıntıdan havalanım həm. Heç olmasa bu kitabları oxuyub əylənir, təsəlli tapıram. Oxuyursan qızım, amma əylənmirsən. İxtiyar qadın etiraz elədi. Kənardan öz gözlərini görə bilseydi, sanki kədər buludu, dərt dumanına bürünüb, getdikcə daha çox özünə qapanırsan. "Yaxşı, bəs neyəyim?" deyə qız incik halda soruşdu. Sual yaşlı qadını duruxdurdu. Doğrudan da nənəsin. Zəmana evləri həqiqətən həbsxanaya çevrilmiş, ailələrdə işsiz, gücsüz qadınlar dustaqlara dönmüşdülər. Birdən birək 80 il əvvələ öz gənzliyinə qayıtdı. O zamanlar kişilərin girə bilmədiyi bir qadın aləmi var idi ki, indi elə zamana qadınlarının öz əlləri ilə tamamilə dağılmışdı. Ah, o aləm necə də geniş, hər tərəflidir. Qadınlar müxtəlif məclislər qurara, söhbətləşər, əylənər, rəqs edirlər. O zaman dəb dəyişməz idi. Analarının çadırlarını qızlar da örtərdi. Nənələrin cəvahiratlarının nəvələri də təxardılar. Zərif başörtükləri, sırıqlı çəkmələr, zərxara libaslar, çəmən çiçəkləri kimi al elvan olardı. Qadınlar evdə də, bayırda da bəzəyili, daim gözəgəlimli görünərdilər. Heç aralarında geyimsiz, zəyif, çirkinləri olmazdı. Ona görə də ərləri kənar qadınların yanına getməz, işdən sonra evlərinə tələsib zövqcələrinə şirin sözlər deyər sevgilərini nümayiş etdirərdilər. İndiki kimi kişiləri evlərindən soyudub başqalarının artığına tamaş salmaqda köməkçi olan kazinolar, klublar, restoranlar, pivəxanalar yox idi. Zavallı qadınlar uşaqları ilə çölə atılmaz və ya gecələri gözdəçi kimi oyaq qalıb əyyaş ərlərini gözləməzdilər. Ah, o zamanlarsə qadınlar gün ortalar bir-birinin evinə, bağçasına, dəniz kənarına toplaşar, əylənərdilər. Amma nə adətlər, zövqlər vardı. Bu gün bunların hamısı unudulmuşdur. İndi fransızca oxumaq, gündə bir moda dəyişmək, geyimləri yaşa görə ayırd etəmmək dəbdədir. İnsanlar asiləşib, münasibətlər soyuyub, hərəkətlər adiləşib. Bütün bunlar boş təkcəbbür, mənasız iddiyadan başqa bir şey deyil. Avropalaşma bir vəba kimi insanların içinə girib. dodaqlarından təbəssümünü silib, qadınların ətəklərini qısaldıb başını açıb gəlinlərin barmaqlarındakı narın mərcan kimi xnalarını pozub Avropa xulyası əşyalarımızı, geyimlərimizi, adətimizi dəyişməklə ruhumuzu, əxlaqımızı da dəyiştirdi. Hər şey saxta təqlid oldu. Qadın saadəti uzaq bir xəyala, əlçatmaz bir rəyyaya döndü. Adətlərimizi məhv eləməyə ilə sevincimizi söndürdük. Yeni nəsil milli kimliyini itirmiş, çaşğın Hər şeyə şüpheylə yanaşan, insanlara etibar edə bilməyən, ürəyi qara, xəstə düşüncəli böyüyüb. Böyünən ən düşündükcə göz qapaqları ağırlaşırdı. 80 il əvvəlki saadətin bu günün istirabları ilə müqayisəsi zehnindən yorğunluq gətirir, onu hələ də yaşadığına təəssüfləndirirdi. Gənc qız 100 yaşına bir neçə addım qalmış, nənəsinin nənəsini dalğın baxışları ilə seyr eləyir. O zamanındakı qadınların həyat tərzini təxəyyülündə canlandırmağa çalışırdı. Amma düşündüycə cəhdi boşa çıxırdı. "Niyə susdun nənəcan?" deyə soruşdu. İxtiyar qadın qırışlar içində itibatmış göz qapaqlarını qaldırıb dedi: "Eh, köhnə günləri, gəncliyimi xatırladım. O zaman sənin gəncliyində indikindən yaxşı nə ola bilərdi ki nənəm? Çox, çox gözəl şeylər vardı." Qara çətinliklə irəli əyilib söyləyəcəklərini hafizəsində cəmləyirmiş kimi bir az düşündü. Sonra danışmağa başladı. Qız nənəsinin 3 dişli olan ağzının boşluğundakı dərin qaranlığa baxır, oradan çıxan zəyif səsini fasiləli kəlmələrini tutmağa çalışırdı. Bəli qızım, o vaxt çox gözəl şeylər vardı. Hər şey biz qadınlar üçün əyləncə idi. Məktəbə başlamaq, ilk dəfə çadra örtmək, ərə getmək, uşaq doğmaq Buların hamısının öz ayinləri, təntənəli məclisləri vardı. Hər qız-qadının bu dövrləri başqa qadınlar üçün bir bayram idi. Elə bir həftə olmazdı ki, kiminsə qızının məktəbə gedişi, xına yaxdısı, toyu, gəlin gördüsü olmasın. Biz hər həftə belə əyləncələr üçün hazırlaşar, paltarlar tikdirərdik. Məclislərdə şeir, bayatı deyər, saz çalar, mahnoxuyub rəqs eləyərdik. İlmin fəsilləri belə bizim üçün əyləncə idi. Hər mövsümün özünə məxsus adətləri, ayinləri vardı. Ən gözəl mərasimlər baharda keçirilərdi. Xıdırəlləzdə gül ağacının dibinə kiçik kiçələrdə arzularımızı yazıb qoyardıq. Gəlinlər də nişan üzüğünü ora qoyardılar. Səhərisi bayatı deyə deyə götürərdik. Xıdırəlləz təxminən Novruz bayramının axır çarşənbəsinə bənzəyir. Mayın 5-inin gecəsi, 6-sı səhəri baharın gəlişi qeyd olunur. Müxtəlif ayinlər keçirilir. Xıdır peyğəmbərin adı ilə bağlıdır. Dini rəvayətlərə görə Xıdır peyğəmbər yaşıl libaslı olub, insanlara əl tutmaq, yaxşılıq eləmək üçün peyda olardı. Dirilik suyu, ab-həyat içərək ölümsüzlük qazanıb, xüsusilə baharda aramızda dolanaraq bolluq və sağlamlıq paylayır. Yaşıl mövsüm olan bahar da adı çəkilən peyğəmbər kimi insanlara yeni arzular, yeni başlanğıcıq aşılayır. Böyük nənə yalnız kocalara məxsus tərzdə, sözləri uzada-uzada, çənəsinə güc verib söhbətinə davam eləyirdi. O əsnada bir quş dəstəsi pəncərənin önündən uçub yaxınlıqdakı ağacın budaqlarına qonaraq şiddətlə civildəşir, səsləri qarının yorğun, titrəy sədasına qarışırdı. Hə mənim balam, biz sizin kimi neyniyəy sualına cavab axtarmırdıq. Buna heç ehtiyac da yox idi. Çünki can sıxıntısı nədir bilməzdik. Baxsınız, baharda otaqlara qapanırsınız, amma biz bahar gəldimi bağçalara töklərdik. Neyinərdiz ki, gül çiçək əkirdiniz? Yox, biz bir illik həyatımızı məhz baharda təyin eləyərdik. Baxın necə? Necə olacaq? Biz baharda inanclar tutardıq. Həmişə də doğru çıxardı. Hamımız da etiqadlı idik. Çəmənliklərdə, bağçalarda ilk görəcəyimiz kəpənək dediyi kimi bir illik taleyimizi həll elirdi. Hər kəs ilk kəpənəyini axtarar, onun yolunu gözlərdi. Onun ağ və ya çəhrayı olması üçün dualar eləyir, şəəninə nəğmələr, bayatlar söylərdik. Sarı və ya qara kəpənəyə görəcəyimizdən oddan qorxan kimi ehtiyat eləyər, həyəcan keçirərdik. Niyə? Çünki hər kəpənəy rənginin bir mənası vardı. Ağ kəpənə isə hadətə uğura Cəhrəyi kəpənəy səhhət və bolluğa, sarı dərdi və xəstəliyə, qara isə matəm və fəciyəyə işarə idi. Hətta kəpənəy sürlərinin də mənaları vardı. Ağ kəpənəy sürüsü zənginlik, cəhrəyi bolluq, sarı qıtlıq, qara fəlakət və nadir hallarda rast gəlinən qırmızı kəpənəy sürləri müharibə kimi yazılırdı. Qadınlar müşahidə etdikləri barədə ərləri atalarını xəbərdar eliyər, onları ehtiyatlı olmağa çağırırdılar. Qız artıq onu dinləmirdi. Qara gözlərini qaranan başı üzərindən görünən mavi səmaya tikib, sanki orada nənəsinin dediklərini kino lenti kimi canlandırmağa çalışırdı. Həqiqətən, bu qədər əyləncəsi olan 80 il əvvəlki qadınlar çox xoşbəxt, qayğılardan uzaqmışlar. İndi aid olduğu yeni nəsil qadınlar oxuduqca, dünyanı anladıqca Kişilərlə yarışdıqca öz ibtidai qadınlıqlarından zəiflikdən uzaqlaşır, öz ibtidai qadınlıqlarından zəriflikdən uzaqlaşır, elə kişiləşirdilər. Əvvəlcə qadınların sadə, amma coşqun, mənalı əyləncələrinə, adi dişilik qayğılarına zamanla qadınları qarşı çıxmaqla, müqəddəs bir məbəd kimi onları mühafizə ediyən evlərini, ocaqlarını həbsxana eləməklə Onları yad bağışlardan qoruyan ördüklərini geri qalmışlıq, mürtecil saymaqla əslında özlərinə pislik eləyir, girdaba sürükləyirlər. Şiirlərin işlərini, sənədlərini, hüquqlarını, davranışlarını bölüşməklə özləri də bilmədən onların yüklərini yüngülləşdirmiş olurdular. İstər istəməz indiki qadınlara da haqq qazandırmağa çalışdı. Məadam ki, millət tərəqqi eliyirdi, deməli, qadınları ibtidai vəziyyətdən, keçmişin qaranlığından çıxarıb işıqlı gələcəyə yönəltmək lazım idi. Bəlkə də nənəsi haqlı idi. O zamanın qadınları qayğısız idilər. Buna görə də özlərini xoşbəxt hiss eliyirdilər. Amma tərəqqi onları ibtidai dişilikdən çaxtdı. Söz sahibi elədi. Cəmiyyətə öz töhfəsini verməkdə, hər hansı bir sənətə yelənməkdə yardımcı oldu. Gözəl bir əşya kimi evləri, bağçaları bəzəməkdən, əsarətdən, çaresizlikdən qurtarıb həqiqi qadın, gərəgli insan halına gətirdi. Böyünənəsini öz hüquqsüzlüyü ilə qürur duyan qadını artıq eşitmirdi. Xəyalından 1 il öncəki məşrutə inqilabı, payköylü konfranslar, teatr, əyləncə salonlarındakı qeyd-eləmələr keçdi. Məşrutə inqilabı Konstitusiyalı dövlət quruluşu uğrunda aparılıb. İran'da və Türkiyədə Tənzimat 1839-1871 Türkiyədə aparılan mütərəqqi islahatlar və avropalaşma siyasəti dövründən sonra 23 dekabr 1876-cı ildə İstanbulda 1-ci məşrutiyyət elan edildi. 2-ci məşrutiyyət dövrü isə 1908-ci ildə elan olunur və 1918-ci ilə qədər davam eləyir. Təntəleləli mərasimlər, Pafoslu çıxışlar, gürültülü alqışların səsinə eşidən kim oldu? O günlərdə necə də fərəhli, məsud idilər. Bu mürtecil əsarətdən, qaranlıq keçmişdən qurtulub demokratiyaya addımlayacaqlarını, insanlıq haqqlarına nail olacaqlarını düşünüb sevinirdilər. Ancaq bu ümid necə də tez qırılmış, bu xəyal xaincəsinə söndürülmüşdü. Düşünür, ağlamaq istəyir keçirirdi. Görəsən, doğrudanmı bu istiqbala, tərəqqiyə bel bağlamaq olmazdı? Türk qadını bir gün ali idraki ilə, altı əsrlik şanlı tarixindən sonra qaçılmaz çuqutu ilə xariqə halına gələn hüsnüylə, zəkasıyla bir Avropalı qadın kimi insanlıq səhnəsinə çıxaraq ehtiramlar, pərəstişlər önündə yüksələ biləcəyidimi? Bugünkü təkamül daha nə qədər davam eləyəcəydi? qız düşünür beynindəki mübhem xəyallara qarışan qabus suallara cavab axtarırdı. Birdən gülümsədi. Kəpənəng inançları necə də maraqlıdır. Görəsən əski türk qadınlarının etiqadı yeni türk qadınlarının taleyinə necə hökm verəcəkdi? Uzandığı divandan dikəlib ayağa qalxdı. Nənəsi artıq susmuşdu. Qızın bu qəfil qalxmasına təəccüblə baxıb soruşdu. "Nə oldu qızım? Niyə qalxdın?" Mən heç bu yaz kəpənəklərə rast gəlməmişəm, - deyə gülümseyi pəncərəyə yaxınlaşdı. Özüm üçün deyil, mənim kimi olan bütün türk qızları, onların taleyi üçün baxmaq istəyirəm. Gözlərim yaxşı görmür, amma mən də baxım sizin üçün, - deyə qarı əsə-əsə kreslodan qalxdı. İkisi də pəncərənin kənarında dayandı. Sağda gənc qız möhtəşəm, gözəl əndamı ilə boy verir, solda isə qocalıqdan büzüşüb yumağa dönmüş nənə əsasına dayaqlanmışdı. Bütün təbiət gözləri qamaşdıran, şirin, ilıq bir aydınlıqla parıldayırdı. Günəşin əksisi dənizə düşmüş, mavi-qızılı sular başqa bir nağla bənzər aləmi canlandıran sehrli güzgüyə bənziyirdi. Ağacların yaşıl, zərif yarpaqları yaz küləyinin sğalı ilə həzz alır, bəyaz çiçəklərini yollara səpəliyirdi. Qadınlar susdur dinməzcə seyr eləyirdilər. Hələ kəpənəy gözə dəymirdi. Ara bir çiçək qollarının üstündə arı topaları görünür, tez də yox olurdu. Tək bir qəğayı yaxın bir təhlükədən, məçhul bir təqibçidən qaçırmış kimi sürətlə uçur, qayğıırdı. Harda olduqları görünməyən quşlar səssəsə verib ötür, civiltiləri səmadan yağan nəğmə yağışı kimi hər tərəfi bürüyürdü. Gənc qız birdən əlini sinəsinə qoyub iniltili Göyçlə eşidiləcək səslə dilləndi. Ah, odur. Pencərəyə yaxın ağacın çiçəyli budaqları arasında qara bir kəpənəy uçuşurdu. Qız barmağı ilə işarə eləyib onu nənəsinə göstərdi. Qarı sümüyükləri çıxmış əlini uzadıb, "Ancaq mən səndən əvvəl o bəyaz kəpənəyi gördüm," deyə mərmər hovuzun üstündə dolaşan bir kəpənəyi göstərdi. Qız son ümidlə hovuza doğru baxdı. "Ah, nənə," dedi. "Yaxşı görə bilməmisən." O köpənək bəyaz deyil, sarıdır. Qızın ruhuna ağır bir kədər hücum elədi. Gözləri qaraldı. Bu parlaq, təzə tər təbiət indi ona məyus görünür. Mərmər -mər, hovuz, əsir bir qadının türbəsinə, bağçanın alabəzəy çiçəkləri nakam qızların məzarlarına bənzəyirdi. Geri çəkildi. Yenə divanda oturdu. İxtiyar qadın da bu sarı, qara köpənəyli bahardan ürkmüş, yenə arxasını təbiətə çevirmişdi. Kreslosunda qvvrulub büzüşdü. Gənc qız bayaqdan əlindən buraxmadığı qara ciltli kitabını açdı. İndi bu kitab iri, qorxunc bir qara kəpənək kimi onun üzünü tutmuşdu. Əslində kitabı oxumur, vahimə ilə kəpənək inancının yalan olmadığına özünü inandırırdı. Bu qara kəpənək onun nəzərində yeni nəslin, indiki türk qadının taleyinə fəlakət, cəddər, matəm yazıldığına əbədiyən qara kəfənnini yırta bilməyəcəyinə, boş həbsxana kimi soyuq, tənha evlərinin divarları arasında saadət görmədən, şaхта vurmuş çiçək kimi açmadan, qış günəşi kimi doğmadan məhv olub gedəcəyinə dəlalət eliyirdi. Nədənsə keçmişin bu batil inancları o qədər qüvvətli, müthiş idi ki, bu günün elminə, idrakına, həqiqətə qalib gələ bilərdi. Bunu onunla əsaslandırırdı ki, axı belə etiqadlar, qorxulu inanclar təkcə türk millətinə aid deyil. Bir neçə həftəl Parisdə təhsil alan qardaşı kirayəyənişini olduğu evin sahiblərinin böyük pəhriz münasibəti ilə evdə yağ və ət saxlamadığını, Fransa da ailələr arasındakı təriqət dəliliyinin, dini ayrı-seçkiliyin heç Afrika səhralarında, adamyayan qəbilələrdə belə rastlanmadığını yazırdı. Böyü pəhriz, 40 günlük böyük pəhriz digər pəhrizlərdən ən əsası sayılır. İncil rəvayətinə əsasən İsa peyğəmbər 40 gün səhrada pəhriz saxlamaq məcburiyyətində qalıb. Bu ənənə yalnız pravoslav və Yunan katolik kilsələrində qorunub saxlanılıb. Böyük pəhriz Paşxa Xristiyan bayramı ilə başa çatır. Pəncərədən otağa sevdiyinə qovuşmadan ölən gənc bir aşiqin son vida bوسəsi kimi həzin Titrək ruzigar dolur. Qəzəməzarlar üstünə düzülmüş solğun güllərin qoxusunu gətirir. Evin künclərində sanki gözəgörünməz matəmli kölgələr dolaşırdı. Böyünənənin gözləri qapanırdı. Bu mütəhiş inancın gətirdiyi yorğunluq qarıya bir ovuz yuxu dərmanı kimi təsir etmişdi. Gənc qızsa heç bir fikrini əlində tutduğu kitaba cəmliyə bilmir. Zəmbək kimi zərif əllərini asi Məğrur sinəsinə basaraq, qəlbindən dodaqlarına yüksələn səbəpsiz qəzəbini, çılığınlığını saxlamağa çalışırdı. Otağın yuxu gətirəcək qotunda bu iki qadın, əski və yeni türk qadının məyus təsəlli qəbul etməz timsalı idi. Biri bir əsr əvvəlki nəslin son nümunəsini, həyatdan çox ölümə aid xatirəsi, digəri bu günün bir əsirlik məcburi təfəkkürünün çırpınan, dirçələn gerçeyi idi. Ancaq nəticə itibarı ilə ikisinin də taleyi bu qapalı, tənha otaq, bu möhtəşəm, bəzəyli məzar idi. Böy nənə dərin yuxudaydı. Xəfif xorultusu gəlirdi. Nəvəsinin nəfəsi isə hələ içindəki hıçqırığı zəbt etməyə çalışır, donmuş kimi divanında uzanmışdı. Geniş pəncərədən nizamsız, qoxulu yaz küləyinin cərəyanı bayaq gördükləri qara kəpənəyi gətirmişdi. Pəncərənin önündə çırpınırdı. Bu qara kəpənək parlaq, möhtəşəm təbiətin çiçəyli, şəfəqlı baharının cənnətinə soxulmuş cəhənnəmin zülmət, cəhalət müvəkkilinin ruhunu andırırdı. İçərədəki kədərlı mühitin, xain keçmişin, zalım etiqadların doğulmamış qətllə gətirdiyi bu canlı ölüləri, onların ömürlüy sükutunu seyr eliyərək həzz alır. Harda olduqları bilinməyən quşlar insafsız qəddar hücuma məruz qalmış kimi bütün qüvvələri ilə civildəşir, təbiəti istila edən hayqırdıları ilə acı acı fəryad eləyirdilər. Canlıq tədqiqat layihəsi Narın desti ilə yayımlanır.